Salam uşaqlar, biz ötən dərsdə amper qüvvəsi haqqında danışmışdıq. Amper qüvvəsi maqnit sahəsində gətirilmiş cərəyanlı naqilə təsir edən qüvvə idi. O, nə vaxt ki, maqnit sahəsində, bax belə bir maqnit sahəsində cərəyanlı naqil görsəniz, onda deyin ki, bu nədir? Bizim amper qüvvəmiz idi. Yox, əgər maqnit sahəsinə hər hansı bir zərrəcik gətirsək, yenə ona qüvvə təsir edəcək, amma bu qüvvə adlanacaq Lorentz qüvvəsi. Lorentz qüvvəsi QVB sinus alfa distor ilə təyin olunur. Uşaqlar, burada Q deməli gətirilmiş o zərrəciyin yüküdür. Məsələn, elektronudursa elektronun yüküdür, protondursa protonun yüküdür. V onun hərəkət sürəti həm də istiqamətini göstərir. B yenə maqnit induksiya vektorudur. Sinus alfa da onlar arasında qalan bucaqdır. Lorentz qüvvəsi QVB-dən hər birindən düz mütənasib asılıdır. Necə ki, amper qüvvəsində IBL sinus alfa yazırdıq, hər birindən düz asılı olurdu. Bundan əlavə, amper qüvvəmiz bizim sıfır ola bilirdi. F amper. Nə zaman amper qüvvəsi sıfır olurdu? Deməli, maqnit induksiya vektoru ilə cərəyanın istiqaməti paralel yönələndə. Burada da eyni şəkildə sahəyə paralel hərəkət edən zərrəciyə təsir edən Lorentz qüvvəmiz sıfır olacaq. Məsələn, fikir verin, görürsünüz. B maqnit induksiya vektoru bir istiqamətdə hərəkət edir, ona paralel istiqamətdə, istəyir istiqamətində olsun, istəyir əksinə təsir edən qüvvələr, deməli, burada Lorentz qüvvəmiz sıfıra bərabər olacaq. İkinci şəkildə də, üçüncü şəkildə də eyni şəkildə. Baxın, üçüncü şəkildə B-miz bizdən şəkil müstəvisinə doğrudur. Sürətin istiqaməti yenə bizdən şəkil müstəvisinə doğrudur. Yəni, bunlar eyni istiqamətdə hərəkət edirlər. Onda təsir edən Lorentz qüvvəsi yenə də sıfıra bərabərdir. Yenə də burada nə olmalıdır? Mütləq şəkildə perpendikulyarlıq olmalıdır. Lorentz qüvvəsində, amper qüvvəsində yenə də olduğu kimi sol əl qaydasından istifadə edirik. Burada da maqnit induksiya xətləri B ovcumuza daxil olmalıdır. Bu birinci şərtimiz. Orada da B onsuz da ovcumuza daxil olur, burada da. Sadəcə olaraq orada uzadılmış 4 barmağımız cərəyanın istiqamətini göstərirdi. Burada isə sürətin istiqamətini göstərəcək. Bu zaman 90 dərəcə açılmış baş barmaq orada amper qüvvəsi idi. Burada isə Lorentz qüvvəsini göstərmiş olacaq. Bircə burada bir dənə nüans var. Uşaqlar, bir dənə əsas məqam ondan ibarətdir ki, əgər sahəyə gətirilmiş zərrəcik mənfi yüklü olarsa, onda 4 barmağı onun sürətinin əksinə tutacaq. Məsələn, sürət yuxarı doğru etsə, onda 4 barmağımızı biz aşağı tuturuq. Təbii ki, maqnit induksiya vektorunda nəzərə alırıq ki, ovcumuza daxil olsun. Onda biz baş barmağımızla baxırıq ki, Lorentz qüvvəmiz hara yönəlmiş oldu. Məsələn, burada nümunələrimiz var. Burada əlimizi necə tuturuq? Sol əlimizi elə tuturuq ki, bu B-lər ovcumuzun içinə perpendikulyar daxil olsun. Fikir verin. 4 barmağımız yuxarı doğru olanda, özünüz də əlinizi bu şəkildə tutun, baxın. Onda baş barmağınız nə olacaq? Şəkil müstəvisindən sizə doğru olmuş olacaq. Məsələn, bu sualda əlinizi elə tutursunuz ki, yenə də induksiya vektoru ovcumuza daxil olsun, sol əl. 4 barmaq hara doğrudur? Bizdən şəkilə doğru, onda baş barmaq təbii ki, sola tərəf olmuş olacaq. Baxın, bunların hər birində eyni şəkildədir. Deməli, fikir verin uşaqlar, bax burada. Biz bilirik ki, X olanda biz ovcumuzu özümüzə doğru tuturduq. Əlimizin, yəni belə içinə baxırdıq əlimizin. Müsbətdir deyənə 4 barmaq cərəyanın istiqamətindədir. Baş barmağımız isə deməli bizə nəyi göstərir? Lorentz qüvvəsini, gəl burada Lorentz yazardı, amper yazıb, səhv yazıblar. Amper qüvvəsi cərəyana təsir edir. Lorentz qüvvəsi zərrəcikdə Lorentz qüvvəsi olmalıdır. Lorentz qüvvəsi isə sol oldu. Bax, fikir verin uşaqlar, burada isə yenə də ovcumuzun içinə baxırıq. Sadəcə olaraq 4 barmağı mənfi olduğu üçün sürətin əksinə tuturuq. 4 barmağımız bu istiqamətdə olduğu üçün baş barmağımız artıq bu istiqamətdə olmuş oldu. Yəni əksinə yönəldi. Yenə də bax, görürsünüz, burada yazılıb ki, paralel daxil olduqda heç bir qüvvə təsir etmir. Bu, onda necə hərəkət edir? Düz xətli, bərabər sürətli hərəkət edir. Yəni, onlar deməli, necə daxil olublarsa, eyni formada da çıxıb gedəcəklər. Heç bir meyl etmə olmayacaq.
Bundan əlavə nə zaman başqa vaxt meyl etmə olmaz? Uşaqlar, əgər biz bura sahəyə neytron gətirsək, neytron heç bir yükü olmadığı üçün o da düzxətli bərabər sürətli hərəkət etmiş olur. Daha sonra uşaqlar biz nəyə baxırıq? Biz deyirik ki, ümumiyyətlə, bax belə yadda saxlayın. Sahəyə gətirilmiş bu yüklü zərrəciklər həmişə çevrə üzrə hərəkət edirlər. Baxın, bu sürətin istiqaməti deyil, bunun ətrafında bir dənə çevrə çəkirəm. Həmişə Lorentz qüvvəsi çevrənin mərkəzinə doğru yönəlməlidir. Baxın, bunu yadda saxlayın. Lorentz qüvvəsi həmişə çevrənin mərkəzinə yönəlməlidir. Onda burada Lorentz qüvvəsini çəksəm necə olacaq? Daha doğrusu çevrəni çəksəm necə olacaq? Şöyle baxın, Lorentz qüvvəsi mərkəzə doğru yönəlsin deyə çevrəmiz bu şəkildə oldu. Deməli, bu biz deyirik ki, yüklü zərrəcik maqnit sahəsinə daxil olarsa, o əgər yüklüdürsə, çevrə üzrə hərəkət eləyəcək bərabər sürətli. Yox, əgər yükü yoxdursa, neytrondursa, yüksüzdürsə, o düzxətli bərabər sürətli hərəkət etmiş olacaq. Baxaq bura. Deməli, çevrə üzrə bərabər sürətli hərəkət haqqında danışaq. Uşaqlar, Lorentz qüvvəsinin düsturu QVB idi. Perpendikulyar daxil olub deyənə sinus alfanı 1 götürür. QVB bərabər oldu MA-ya. İndi biz buradan düsturları, baxın fikir verin, hamısının düsturlarını bir-bir bizə verib. Bu düsturlara təbii ki, baxarsınız. Amma bu düsturları bu şəkildə əzbərləməkdən yana deyiləm qəti surətdə. Ona görə də həmişə düsturları çıxarmaq lazımdır. Bu düsturlar necə çıxır? Baxın fikir verin uşaqlar. Ən önəmli məsələ burada düsturları çıxara bilməkdir. Baxın yazırsınız. F Lorentz bərabərdir QVB. Daha sinus alfanı dedim nəzərə almırıq, çünki perpendikulyar daxil olmuşdan danışırıq onsuz da. F Lorentz bərabərdir QVB. F Lorentzin yerinə MA yazırıq. O da bərabərdir QVB-yə. Onda mən buradan əgər təcili tapsam, təcilin düsturu alındı ki, QVB bölünsün M imiş. Daha sonra M vurulsun. Təcilin yeni biz demədik, çevrə üzrə hərəkət ediyor. Çevrə üzrə hərəkətə təcilin düsturu V kvadrat bölünsün R'dir. Bu da bərabərdir QVB-yə. Biz buradan rahat görürük ki, kvadratın biri ilə V'nin biri getdi. Onda düsturumuz alınır. MV bərabərdir QBR. Sonra MV nədir? İmpulsdur. Deməli, impulsun düsturu neymiş? QBR şəklindəymiş. Daha sonra biz nəyə baxırıq? Buradan sürəti tapa bilərik. Sürətin düsturu, gəlin elə birbaşa sürəti burada yazaq. Sürəti də tapsaq, sürətin düsturu olacaq V bərabərdir QBR bölünsün M şəklində. İndi isə gəlin omeqanı tapaq. M vurulsun, sürətin yerinə omega vurulsun R yazaram. QBR. R'lərimiz yenə ixtisar gedir. Onda bizim omeqamızın düsturu qalır bu şəkildə. Omega bərabərdir QB bölünsün M. Onda mən omeqanın yerinə 2pi bölünsün T yazaram. M'i də ataram o bir tərəfə, QB bölünsün M olar. Əgər mən buradan T'ni tapmaq istəsəm, olacaq bu şəkildə düsturum. T bərabərdir 2pi bölünsün QB. Onda bunun əksinə tezliyi tapsaq, tezliyi də bunun tam əksidir. QB bölünsün 2pi M şəklində olacaq. Baxın bu şəkildə. Deməli, düsturları ancaq çıxarışla biz rahat formada həll edə bilərik. Baxın, bax, bu düsturların hamısını biz özümüz çıxartdıq. Təbii ki, düsturu çıxardandan sonra məlum məsələdir ki, hansına necə asılıdır, bunları tapmaq asan məsələdir. Sonra burada məsələn, Lorentz qüvvəsində belə suallar düşür. Biz bilirik ki, zərrəciklərdən danışacaq. Məsələn, proton deyəcək. Proton 1-1'dir. Həmişə yadda saxlayın uşaqlar. Ayağının yanındakı bunun yüküdür. Yük budur. Kütlə dədirsə yuxarıdakıdır. Biz bunu uşaqlarla belə yadda saxlayırıq ki, yükü biz neyirik? Bir yerə gedəndə yükü ayağımızın yanına qoyuruq da. Ona görə yük qaldı burada. Deməli, yox bizə alfa zərrəcikdirsə, alfa zərrəciyimiz helium 2-4 adlanır. Helium 2-4. Deməli, heliumun alfa zərrəciyin yükü 2'dir. Kütləsi isə 4. Uşaqlar, burada məsələ nəydən ibarətdir? Niyə bunu deyirəm? Məsələn, sizdən
Məsələn, bunlar hər biri ikisi də müsbətdir. İkisi də müəyyən bir çevrə cızacaq. Amma bunların çevrəsinin, baxın, məsələn, belə bir çevrə göstərəcək sizə. Məsələn, deyəcək ki, proton bu şəkildə hərəkət etmişdir. Burada. Bir dənə belə bir şəkildə hərəkət edən cisim var. 1. Bir dənə bu formada hərəkət edən var. 2. Bir dənə də bu istiqamətdə. Baxın, bu da olsun 3. Deyəcək ki, məsəl üçün, heliumun hərəkəti hansıdır? Uşaqlar, biz nəyə baxırıq? Fikir verin. Bax, birincisi nəyi bilməlisiniz? Proton da, helium da ikisi də müsbətdir. Əgər proton bu istiqamətdədirsə, deməli helium da ondan eyni istiqamətdə olacaq. Əksi istiqamətdə olmaq mənfi olmaq deməkdir. Bu silindir. Bu bir dənə düzxətli gedir. Düzxətli bərabər sürətli hərəkət olması üçün gərək neytron olaydı. Neytron olsaydı buna uyğun gələcəkdi. Mənfi elektron desəydi, təbii ki, birbaşa 2-ni götürəcəkdiniz. Amma sizə bax bu şəkildə verib. Onda biz nəyə baxırıq? Uşaqlar, fikir verin, hansının radiusu böyüdür? Bax, bunu çevrə tamamlasan, bunun radiusu bu qədərdir. Amma bunu tamamlasan, bunun radiusu daha böyüdür. Deməli, 3-ün radiusu 1-in radiusundan daha böyüdür. Buradakinin radiusundan, bizə verilənin radiusundan. Gəlin onda biz nə edək? Düstura baxaq. Deməli, düstura baxsaq, biz nəyi nəzərə almalıyıq? Həm evə baxırıq, həm də kütləyə baxırıq. Evi tapanda. Gəlin buradan evi tapaq. Deməli, evi tapsaq, ev bərabərdir. Vm bölünsün QB şəklində. Baxın, belə. Uşaqlar, fikir verin. Ev kütlədən düz asılıdır, yükdən isə tərs asılıdır. V ilə M onsuz da sabitdir. Deməli, baxarıq. Helium üçün tapanda, deməli, yuxarıda kütlənin yerinə 4 yazırıq, aşağıda isə yükün yerinə 2 yazırıq. Oldu 2. Radiusumuz 2-yə bərabər oldu. Amma proton üçün yazanda radiusumuz, deməli, protonun həm yükədədir, həm də kütlədədir. İkisi də 1-ə bərabər olduğu üçün 1 bölünsün 1 qaldı 1. Deməli, aşağıdakı radiusu kiçik olan bizim protonumuz imiş, radiusu böyük olan isə bizim nəyimiz imiş? Təbii ki, heliumumuz imiş. Amma elektron desəydi, təbii ki, proton budursa, elektron onun əksinə yönələn olmuş olacaqdır. Əgər neytron istəsəydi bizdən, neytron düzxətli bərabər sürətli hərəkət edir, çünki ona heç bir qüvvə təsir edə bilmir, onu heç bir istiqamətdə fırlada bilmir. Daha sonra burada bir dənə qeydimiz var ki, maqnit sahəsində çevrə üzrə hərəkət edən zərrəciyin fırlanma periodu da, tezliyi də bucaq sürətdə nə sürətdən asılı deyil, nə impulsdan, nə də kinetik enerjisindən, nə də radiusdan heç birindən asılı deyil. Bir dənə bunu diqqətlə yadda saxlayırsınız. Əgər sizdən yol istəsə, yolun düstürü 2 piyevdir. Evin də düsturunu bayaq baxdıq ki, MV bölünsün QB şəklindədir. MV-nin yerinə gətirib burada P də yazmaq mümkündür. Baxın uşaqlar, mövzumuz bu qədər. Dediyim kimi, əsas məsələ. Birincisi, paralel sözünü gördünüz. Paralel. Birbaşa yazın. F Lorentz 0. Neytron gördünüz. Necə hərəkət edəcək? Düz xətli, bərabər, sürətli hərəkət edəcək. Yəni, yenə 0. Daha sonra, əgər sizə şəkil versə, nə etməlisiniz? Sol əl qaydası, 4 barmaq müsbətdirsə sürətin istiqaməti, mənfidirsə sürətin əksinə, baş barmaq Lorentz qüvvəsidir. Daha sonra, əsas məsələ isə təbii ki, Lorentz qüvvəsinin düsturunu yazıb, oradan bütün düsturları bir dənə özünüzün çıxarış eləməsidir. Heç vaxt bunu əzbərləməkdən yana olmursunuz uşaqlar. İmtahanda da, lap düşsə də, otur bir dənə çıxarmağınızı daha tövsiyə edirəm. Nəinki, orada yadımdadır deyib, əzbərləyib, sonradan orada nəsə bir səhv eləyəsiniz, Allah eləməmiş. Yəni, bu qədər əlimizdə olan bir şey, nə var ki, bunu gəlib tapmağa, gedib onu səhv eləməyin. Deməli, mövzumuz bu qədər. Sağ olun uşaqlar.